12-ci sual x-in 2 qiymətindən alqoritmin icrasından sonra f(x) funksiyasının qiyməti neçə olar? Biz x2 kiçikdir 0-dan bu şərt ödəmir. 2 böyükdür 0-dan düzdür 1-dən 2-ni çıxırıq. -1 eləyir. O da moduldan 1 çıxır. 12-də C variantı. Cavab 1. 13-də aşağıdakı funksiyanın qiymətinin hesablanması üçün blok sxem qurduqda şərt blokunda ən azı neçə dəfə istifadə olunmalıdır? Biz burada baxarıq ki, kiçikdir 1-dən, yəni 1-dən kiçik deyilsə, biz baxarıq ki, 1-ə bərabərdirmi? 1-ə bərabər də deyil olsa, ikinci şərtə baxdıq. Bərabər deyilsə, onda bilərik ki, 1-dən böyükdür, ona görə 2 dənə şərtə baxmağımız kifayət edir burada. Cavab 13-də C variantı. Oradan 14-cü sualda x bərabərdir 3 olarsa f(x) funksiyasının qiymətini hesablayın. Burada birincidə ödəmir, kiçik deyil 3-dən, 0-dan kiçikdir deyil, onda bilirik ki, 3-cüyə aiddir. Yəni 0-dan böyükdür. 3-ün kvadratı 9, 9-un üstünə 5, 14. 14 cavab 14-də A variantı. 15-ci sual. A bərabərdir 3, B bərabərdir 4, C bərabərdir 5, D bərabərdir 7. Əgər A B-dən böyük və yadırsa A B-dən böyük deyil, digər şərtə baxırıq. C D-dən kiçik olsun. C D-dən kiçikdir. Onda bunu icra eləyə bilərik. B üstəgələk C, yəni 4 üstəgələk 5 üstəgələk 3 bərabərdir 12. A oldu 12. Onda biz baxarıq ki, B də bərabərdir A üstəgələk B, yəni 12 üstəgələk 4, 16. B də oldu 16. Alqoritm yerinə yetirilməsindən sonra biz A-nı 12, B-ni 16 götürürük. Ümumi cəm olaraq 12 üstəgələk 16 üstəgələk 5 ilə də 7-nin cəmi 12 bərabərdir 24 üstəgələk 16 40 eləyir. Cavab 15-də C variantı.